ABŞ-dan olan mütəxəssislər insanın koronavirusa yoluxub-yoluxmadığını müəyyən etməyə imkan verən qoruyucu maska hazırlayıblar. Bu barədə Massachusetts Texnologiya İnstitutunun saytında dərc edilmiş məqalədə məlumat verilir. Maskanı taxandan təxminən saat yarım sonra cihaz nəticəni təqdim edir. Məxviliyi qorumaq məqsədi ilə cihazı elə qurmaq olur ki, onun məlumatları ətrafdakılara görünməsin. Bu tip cihazlardan hələ Ebola və Zika viruslarına yoluxmanı aşkarlamaq üçün də istifadə edilib. Xatırladaq ki, epidemiyanın baş qaldırmasından sonra ABŞ-da 33,6 milyon insan koronavirusa yoluxub, onlardan 604 min nəfəri vəfat edib. Hər iki göstərici baxımından ölkə dünya üzrə birinci pilləni tutur.